Rüqəyyə can dad qarışıb aduva, canım qurban adındakı dadua. Xanım, zəvvarların gələn vaxta qəbrüva, sənə qurban bizi də sal yadva. İndi onun qəbrinə getmək çətindir, İndi onun qəbri çətin bir yerdədir, çətin bir haldadır, zəvvarı azdır. Dedi bir daha yorulmuşam, qoy mən dua edeyim sən amindir. Xanım Zeynəb deyir, gəldi deyandı üzü qibliyə, o balaca əllərim qaldırdı göyə. Qoy mən dua edeyim sən amindir. Deyir, dedim görüm balam nə dua eləyəcək. Deyir, gördüm yana yana deyir, ilahi elə yorulmuşam dünyadan. İlahi, day apar məni.